Azərbaycanda koronavirusa qarşı peyvəndləmənin birinci mərhələsi çərçivəsində ötən gündən başlayan proses bu gündə davam etdirilir. Peyvəndləmə işləri ilkin olaraq tibb işçiləri, sosial sahədə xidmət göstərən şəxslər və risk qrupuna daxil olan, yəni yaşı 65-dən yuxarı olan şəxslər arasında aparılır. Proses könüllülük prinsipi əsasında dövlət hesabına həyata keçirilir. Peyvənd edilən şəxslər ilkin olaraq müayinə edildikdən sonra prosesə cəlb olunurlar. Biz hər vəclə buna birinci hazırıq biz tibb işçiləri. Çünki bizim sağlamlığımız xəstələrin də sağlamlığına böyük bir təsir edə bilər. Vurduq peyvəndi, yaxşı özümü hiss edirəm. Düzdür, hər bir insanlarda kroniki xəstəliklər olur. Məndə də var kroniki xəstəlik, amma o peyvəndin vurulması üçün bir əngəl törətmir. Hazırda özümü yaxşı hiss edirəm, heç bir allergik reaksiyam yoxdur. Yaxşı. Daha allergikam, ancaq normal yaxşıdır hər şey. Sizdə allergiya var idi? Hə, allergiya var idi, ondan qorxurdum ki, birdən pis olacaq, ancaq yaxşı. Səbail rayonu 2 saylı şəhər poliklinikasının şöbə müdiri Solmaz Tağıyeva bildirdi ki, artıq dünəndə vətəndaşlar tərəfindən peyvəndləməklə bağlı könüllü müraciətlər edilməyə başlayıb. Bu dəqiqə hər gün bizə zənglər gəlir ki, gəlsinlər peyvəndləmək işlərinə keçsinlər. Biz onları başa salırıq ki, ilk növbədə tibb işçilərini izləyəcəyik. Deməli, ayın 1-i fevraldan isə bütün əhaliyi biz peyvəndləməyə dəvət edirik. Gəlsinlər ilk növbədə ağıl yaşlar 65-dən yuxarıya və bütün əhalini 50-dən yuxarıya bütün əhali gələ bilər. Burada istisna ancaq 18 yaşına çatmamış uşaqlardır, bir də hamilə qadınlardır. Qeyd edək ki, Nazirlər Kabinetinin 2021-ci il 16 yanvar tarixli sərəncamı ilə Azərbaycanda COVID-19 əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyası təsdiq edilib. Hökumət tərəfindən ilkin olaraq 2 milyon insan üçün 4 milyon dozada Çin istehsalı olan Sinovac peyvəndi alınıb. Peyvənd bir insana 2 dozada vurulacaq, dozalar arası müddət 21 gün müəyyən edilib. Xatırladaq ki, yanvarın 18-də Bakı Sağlamlıq Mərkəzində başlayan peyvəndləmə zamanı Səhiyyə Naziri Oktay Şirəliyev, Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı və İcbari Tibbi Sığorta Agentliyinin sədri Zaur Əliyev də peyvənd olunublar.